Fransa'nın esas merkez müdafiəçisi Stankovic'in olmadığını görür. Ümumiyyətlə, Stankovic'in adı protokolda yoxdu. Bundan başqa, Üfan Abbasov da bugün ehtiyat 10 adı, ehtiyat oyunçular skamyasındadır. Və... Ara ötürməsini sizə qarşılayan Cavid Hüseynov olur. İndi Qəbələ komandası rəqibi əks hücumda yaxalaya bilər. Qapı qarşısını ötürmə, zərbə gələ bilərdi. Lakin Kamal Bayramov 2 müdaxilədən, 2 cəhddən topu ələ keçirməyi bacardı. Karlataki. Amin Seyidiyev topçada çatmadı və indi sürətlə 200-ün başına bilər indi. Qasvan irəliyir, ara ötürməsi. Julio Cesar və qapçı Bezat Dostun topu götürür və burada Bəhlul da qeyretmək lazımdır. Vaxtında özünü çatdırdı, amma sonluq istənilən kimi alamadı. Bir daha baxırıq, baxdığında Bəhlulun da köməyi ilə yekunda qapçı Bezat Dostun topu tutmağa bacardı. Julio Cesar istiqamətinə Cesar haradasa Bəhlul da oradadır və indi Bəhlul topdan aralı düşdü. Zirənin hücumu, qapı qarşı, Bezat Oslu, qapıya zərbə, Ramaldanov daha bir zərbə, Qasvani iki cəhddə zərbə, hər birində Ramaldanov qaytardı, ikinci cəhddə isə. Sarı vergi göstərilir Cavid Hüseynova. Bu epizoddakı mübarizəyə görə bəlkə bir etiraz var idi, amma sarı vergi artıq görüşü, ilk sarı vergi 20-ci dəqiqə. Aginiyi, Cavid Hüseynov, Cavid, hələ ki topla, qəbələn hücumu davam edir. Nə edəcəklər burada? Bir qədər əks istiqamətə Amin Seydiyev zərbəsi Kamal Bayramov. Olunmamışdı Amin Seydiyevin bu zərbəsi. Bəxtiyar topla irəliyir. Qasvaniyə mərkəzi önəlir. İlkin buradadır. Bu isə İsmail Fofana'dır. Fofana'nın zərbəsi top qapıdan aralı keçir. Yəni, iki fərqli, yalnız Azərbaycan dilində səslənməsi də bir finişi sahili. Anlaşırlar, amma yenə də geriyə gedirlər zirə futbolçular rəqibin qapısından. İrəli geri və top ikisi, Cavid Hüseynov təhlükəli ola bilər. Cavid Hüseynov sürət irəliyir. Qəbələ futbolçularının hücumu görə nəyinə çəkiləcək? Cavidin ötürməsi və qol! Qol, qol, qol isə başlır 57-ci dəqiqə. Ötürmələri inamlı alın burada ancaq. Qol vurmağı bacardı, bu da təkrar. Burada fikir verirsiniz, Sadiniyev ötürmə zonasına gəlmişdi. Burada indi Bəxtiyar Hasan Bəxtiyardan Bəxtiyardan bir uğursuz toxunuş var. Yəni, bu avtogoldu, yoxsa goldu. Hər halda Bəxtiyarın topun hərəkət istiqamətinin dəyişməsi belə deyim, o qədər də böyük deyildi. Yönəlib mərkəzə Tellor. Ötürməsi sağ tərəfdəki Bilal Əmdiyə. Bilaldan qapı qarşısına başla zərbə. Top qapıdan aralı keçir. Zərbənin müəllifi. Ötürmə yaxşı idi həqiqətən. Və burada fikir etsə, mövqə səhvi var Ramaldanovdan da. Ramaldanova da səhv etmirəmsə, bir mövqə səhvi. Və az qalıq Qasvani topu qapıya göndərəcəkdi. Toxundu da sadəcə çevirə bilmədi qapıya. Dedov ötürmə. Geri gəlmişən Dedov da cinahını dəyişib ki, verirsən sən. Bəli, artıq sağ tərəfdədir. Zirə komandası üçün təşkil edir. Zərbə. Və burada fikir verirsənsə, bir-birini başa düşmədilər. Qəbələ futbolçuları ötürmə. Qol! Qol! İsmail Fofana. İkinci hissədə meydana daxil olan futbolçu hesabı bərabərləşdirir. Hər şey burada nədən başladı? İndi təkrarda görəcək. Biz Ramaldanov düşündü ki, fikir verin, bu epizoda baxaq. Və burada fikir verin. Gördünüz ki, burada... Qismət Aliyev uzaqlaşdırmalı idi bu məqamda topu, sadəcə gecikdi, bəlkə düşündü ki, Ramaldanov gələcək və bu da vurulan gol görüşün 87-ci dəqiqəsində. Ramaldanov tərəfə, Ramaldanov zərbə olacaq Amin Seydiyev, lakin davam deyir və salam bitdi. Görüş başa çatırır mətamaşaçılar, Zirə Qəbələ maçında qalib müəyyənləşmir, bir-bir hesablı heç-heçə qeydə alınır.